Salam dostlar, mən bu Sikiyeti. Bu ikinci videomda sizinlə birlikdə kompüterlarda donma baş verirsə, bunu biraz da olsa necə azalda bilərik. Dostlar, gördüyünüz kimi yenə həmən kimi öz kompüterimdə sizə bunu göstərəcəm. Bu kompüter çox zəifdir deyə, onun üçün bütün şeyləri, bütün prosedurları, zatları hamısını bunun üstündə yoxlayacağım. Sizin nə sualınız olsa aşağıda yorumlar qismında yorumunuzu bildirə bilərsiniz. Və əvvəlcə bir başlayaq. Kompüterinizin bu prosedur bütün Windows'larda mümkündür. Bunu elə bilirsən, elə bilməyin ki, ancaq Windows 7-də mümkündür. Bütün prosedur Windows'larında mümkündür. Gəlin videomuza keçək. Əvvəlcə Windows R düyməsinə basırıq və qabağımıza belə şey gəlir. Əvvəlcə temp yazırıq. Sadə temp. Gördüyünüz ki, baxın. Sadə temp yazırıq və enterə basırıq. Gördüyünüz kimi, baxın, belə sənədlər gəlir. Mən düzdür təmizlədiyimə görə məndə azdır. Silirik. Evet. Və bu belə. Düz belə şeylər qala bilər ki, özdə bunlar şəxsidir deyə. Yəni sizin elə bir datalarınızı qoruyur bu. Onun üçün bu saxlayır. Növbəti isə yenə Windows R-ə basırıq və yenə açılır bu. Bu dəfə bir dənə dilini dəyişək dostlar. Dəyişdi dili. Dəyişdi. Buradan bir dənə faiz temp bir dəqiqə temp və yenə faiz və götürürsünüz bunu yazırsınız. Götürürsünüz bunu yazdıqdan sonra yenə enter, istəsəz sanında basa bilərsiniz. Görürsünüz 2-3 gün bundan hər gün təmizləyirəm deyə məndə azdır. Bugün biraz gec təmizləmişəm. Bunu görürsünüz, silə basırsınız. Buradan evet və gördünüz, bu tür şey gələ bilər. Burada bunu eləyin. Bunu tüm keçərli ögələri üçün yap. Yəni bunlar lazımlı olduğuna görə, yəni bu dəqiqə bu necə deyirlər, sənəd var ya, sənəd açıq olduğuna görə, bu bizə belə xəta verir. Bunu biz də götürüb buna basıb və atlaya basırıq. Və avtomatik bu sənədlər qalır. Belə dosyaları gizlən bomboşdur, amma əslində onların içində şəxsi kodlama var. Yəni bizim bilmədiyimiz kodlamalar var. Yaxşı. Bunu da elədikdən sonra gördüyünüz kimi hamısı zibil yeşiyinə gəlir. Zibil yeşiyində görürsünüz doldu. Götürürük bunları da silirik və evet, buradan da belə gördüyünüz kimi zibil yeşiyi boşaldı. Yəni belə şeylər çoxdur. Əgər yeriniz çox olsa, bilmirsiniz də necə silməyə. Baxın, burada yox. Gəlirsiniz bu Windows üstünə, bir dənə silmə olur. Burada denetim masası. Burada bax bu şəkil olanda olur. Bax belə gəlirsiniz, burada bu şəkil var ya. Bax odur denetim masası. Basırsınız, yoxsa bastım bağışlayın və denetim masasında basırsınız, belə səhifə açılır. Burada proqramlar və proqramları qaldır. Proqramları qaldırdıqdan sonra baxın gördüyünüz ki, mənim bütün yüklədiyim oyunlar, proqramlar hamısı buradadır. Mən bunları silmirəm deyə bunlar qalır. Amma yox, məsələn bundan istəmirəm. Bunu qaldırım, baxın. Avtomatik özü qaldırır. Və evet və buradan avtomatik silmə işləmi başlayır. Və ok. Görürsünüz ki, burada var idi, sildim və bunu da siləcəm. Mən ancaq bu lazım idi. Evet və üstədə dostlar, oyunumuzun şeyi azdırsa tez silindi. Görürsünüz ki, sildi. Və buradan X-ə basırıq. Kompüter donmur. Əgər belə şeylər sizdə çoxdursa, yenə də deyirəm, denetim masasından lazımsız proqramlarınızı və göstərdiyim ki, Windows R düyməsindən temp yazaraq silə bilərsiniz. Bu cür videoların davamı üçün zəhmət olmasa kanalıma abunə olub like atmağı unutmayın.
Mən yenə də deyirəm, Qusik YT kanala abunə olun, sağ olun, salamat qalın.